Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və oğulları Heydər Əliyev Zəfər parkının açılışında iştirak edib. Dövlət başçısı burada üç rəngli dövlət bayrağımız ucaldı. Zəfər bayramı münasibəti ilə Azərbaycan xalqını və silahlı qüvvələri təbrik edən Prezident İlham Əliyev şəhidlərimizə Allahdan rəhmətləyib. Biz şəhidlərimizin qısasını qanuna döyüş meydanında aldıq. 44 günlük Vətən müharibəsi bizim şanlı tariximiz, parlaq qələbəmizdir. Həm 1-ci, həm 2-ci Qarabağ müharibəsinin eləcə də antiterror əməliyyatının şəhidlərinin qanını döyüş meydanında aldıq. Öz ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa etdik. Dövlət başçısı qeyd edib ki, 44 gün ərzində silahlı qüvələrimiz ancaq irəli gedərək döyüş meydanında 300-dən çox şəhər və kəndimizi işğalçılardan azad edib. Nəticədə düşmən kapitulyasiya aktını imzalamağa məcbur oldu. Azərbaycanın torpaqlarının işğalı ilə barışmağa sövq edən bəzi dövlətlərin, təşkilatların əksinə Azərbaycan xalqı və rəhbərliyi bu işxalla heç vaxt barışmadır. Biz hazırlaşırdıq. Güclü ordu yaradırdıq. İqtisadi inkişafı təmin edirdiq. çünkü hiçbir kenar yerden Ermenistan'dan farklı olarak yardım almırdık. Ancak öz gücümüze güvendik. İktisadi inkişaf, siyasi çekimizin büyük olması, beyin hak tribunalarda sözümüzü getiyetle dememiz, halk iktidar birliği, genç neslin yetiştirilmesi, cemiyette vatanperverlik ruhunun bərkə olması bütün bu amillər qələbəyə doğru bizi aparır və bütün bu amillərin cəmləşməsi bu qələbəni mümkün elmişdir. Düşmən hələ 2019-cu ildə Xankəndidə Qarabağ Ermənistandır və nöqtə demişdi. Biz onu məcbur etdik ki, bu gün Qarabağ Azərbaycandır deyir və bundan sonra da deyəcək, öz xoşu ilə yox. İndi bəzi Ermənistanın qərb xəbadarları Ermənistandan sülh güvərcəyi düzəltmək istəyir. Sanki bu 30 illik işğal olmuyor. Dağıntılar olmuyor, vəşilik olmuyor, Hocalı soyqırımı olmuyor. Məcidlərimizin dağıdılması, qəbrlərimizin dağıdılması, küçün Qarabağ, Şərqi Zəngəzurun viran olması sanki olmuyor. Yani Həb bu məni unutdurmaq dünya ictimaiyyətini unudturmaq istəyir. Amirs heç vaq bunu unutmayacaq. Və Azərbaycan xalqı heç va bunu unutmamalı. Müharibə dövründə Ermənistanın törətdiyi hərbi cinayətlər Azərbaycan xalqının iradəsinə bir zərrə təsir etmədi. Azərbaycan beynəqax Erməni fərəs qüvvələrinin təzyiqinə boyun əymədi. Minsk qrupunun tütün həmsədrləri 30 il ərzində dayanmış. Biri silah verirdi pulsuz, biri pul verirdi. Biri həm silah, həm pul verirdi, siyasi dəstək verirdi bir məqsədlə. Ki, əbədi bizim torpaqlarımızı inşallah oduna saxlasın. Ona görə təbiqən Azərbaycan vətəndaşlarının bəziləri narahat idi ki, bu xarbəyə yarımçı qalacaq. Biz öz istədiyimizə nail ola bilməyəcəyik, bizi kimsə dayandıracaq. Amma mən dirdim ki, yox, heç kim bizi dayandıra bilməz. Öldü var, döndü yoxdur. Sona qədər vuruşacağıq. Ədaləti bərpa edəcəyik, beynəlxalq hüququ bərpa edəcəyik və Ermənistana onun yerini göstərəcəyik. 2020-ci ilin noyabrın 8-də tarixi Şuşa əməliyyatı düşmənin belini qırdı. Ondan sonra noyabrın 9-dan 10-na keçən gecə Ermənistan kapitulyasiya aktını imzalamğa məcbur oldu və Azərbaycan müharibəni dayandırdı. Ondan sonra aparılan məqsəd yönlü və düşünülmüş siyasət, qətiyyətli addımlar nəticəsində Azərbaycan mövqelərini böyük dərəcədə gücləndirdi, vacib olan yüksəlliklərə nəzarət təmin olundu. 2023-cü ilin sentyabrında cəmi bir neçə sahat davam edən antiterror əməliyyatı ilə doğma torpaqlarımızda separatçılığın da kökü kəsildi. Bu onlara növbəti dərs oldu. Prezident qeyd edir ki, bu gün bəzi qərb paytaxtlarında oturan islamofoblar, azərbaycanofoblar Ermənistanı yeni müharibəyə təhrik edir. Dövlət başçısı bəyan edib ki, bu Ermənistan dövləti üçün tam faciə ola bilər. Hələ ki gec deyil. Ermənistan bu silahlandırma siyasətindən əl çəkməlidir. Mən dəfələrlə bunu demişəm. Və onlar bilirlər ki, mənim sözümə diqqət yetirmək lazımdır. Hələ ki gec deyil, bundan əl çəksinlər. Bizimlə onlar rəqabət aparma gücündə olmayacaqlar heç vaxt. Azərbaycan silahlı qüvvələri hər an təhribatı dəf etmək üçün hazır vəziyyətdə. Və əgər kimsə yenidən bizim gücümüzü sınamaq istəyirsə, yenidən məğlub olacaq. Yenidən biabr olacaq. Çünki 44 günlük vətən müharibəsi Bu antiteror əməliyyatı və bizim zəfərimiz tək Ermənistanın məğlubiyyəti deyil. Onların arxasında duranların aciz və alçaltdıcı məğlubiyyətidir. Onu bizə bağışlaya bilmək. Ona görə Azərbaycan'a qarşı qərbdə geniş, çirkin kampaniya aparır reallığı Azərbaycan xalqı bilirdiyən prezident qeyd edib ki, bunu Ermənistan xalqı da bilməlidir. Bilməlidir ki, kimdir onların əsas düşməni. 19-cu əsrdə Ermənilərin Azərbaycan ərazisinin məqsəd yönlü şəkildə göndərilməsinə baxmayaraq, Azərbaycan onlara heç bir pislik etməyib. 30 il ərzində bütün şəhər kətlərimizi dağıtdılar. Məcidlərimizi təhqir etdilər. Sürkdülər. Kiçik o bölgəni min alayıblar. 300-dən çox insan artıq Minaların qurbanı oldu Azərbaycan. Ona görə biz onların düşməni deyil, onların düşməni onların arxasında duran və ondan sonra onların arxasından qaçaqan, dövşən kimi, sıçan kimi. Siyasətçilər mənim sözləmə ola yaxşı qulaq alsın. Biz isə bundan sonra da güclənəcəyik. Heç bir təzyiq, heç bir həda qorxu bizə bu günə qədər təsir etməyib, bundan sonra da təsir etməyəcək. Xalq iqtidar birliyi gücümüzün əsas mənbəyidir. İnkişafda olan Azərbaycan görür mənbəyimizdir. Şanlı qələbəmiz isə bizim tarixi nailiyyətimizdir. Bugün 10 hektara yaxın ərazidə salınan Zəfər Parkı Azərbaycanın parlaq zəfərinə xisildirən yeni simvoludur. Şəhərə gedən iki yolun kəsişməsində Zəfər Dağı yerləşir. Hündürlüyü 44 metr, sütunların sayı 44-dür. Zəfər Parkında və burada tərtib olunan Zəfər Muzeyində çoxlu önəmli rəmzlər var. Rəmzlər bizimlə əbədi olacaq. Bu qələbə bizimlə əbədi olacaq. Azərbaycan xalqı bundan sonra qəlib xalq Azərbaycan dövləti, müzəffər dövlət kimi yaşayacaq. Heçolsun Azərbaycan xalqına, heçolsun Azərbaycan silahlı qüvvələrinə, Qarabağ Azərbaycan